Belarus Prezidenti Aleksandr Lukashenko dövlət mükafatlarının təqdim edilməsi zamanı koronavirusla mübarizənin ön xəttində dayanan tibb işçilərinin işini xüsusi ilə vurğulayıb və COVID-19 üzərində qələbə qazandığını elan edib. Bu barədə Belta agentliyi yazıb. Dövlət başçısının sözlərinə görə, Belarus pandemiya zamanı sağlam siyasi düşüncə və xalq müdürlüyü nümayiş etdirib. İnfeksiya ilə mübarizənin ön zərgələrində tibb işçiləri olub. Bizim səhiyyə sistemimiz tab gətirdi. Lakin biz bu gün qalib gəldiyimizi deyə bilsək də, mübarizənin gücünü aşağı salmırıq. COVID-19 üzərində yekun qələbəni sonra hələ də vəzifə başında olan həkimlərimizlə birlikdə mütləq qeyd edəcəyik, deyə Belarus prezidenti bildirib.